Salam, hər vaxtınız xeyir olsun. Mən sizə bu günləri Xırdalanda Bakı-Sumqayıt yoluna yaxın gözəl bir həyət evi təqdim edəcəm. Şəxsi tikilidir, 3 sotun içində inşa olunub. Geniş həyət bazaya malikdir. Çöl baxışdan evimiz bu şəkildədir. Ətraf tam yaşayışdır. 7 otaqdan ibarətdir. Bazarda belə deyək, bu qiymətdə belə bir ev yoxdur. Qiymətini də deyəcəm videomuza qədər dinləyin ki, bütün məlumatlar videoda deyiləcək. Giriş hissəsini görürük, isti poldan ibarətdir. Burada yerləşir mətbəx. Mətbəx də istifoldur. Geniş belə bir mətbəxi var. Mətbəxdən belə bir eyvana çıxışı da var. Gördüyümüz kimi istifoldur hamısı. Konfaratın yeridir. Qazın xətti çəkilir. Sənəd tam mülkiyyətdir. Burada yerləşir birinci otağımız. Uşaq yataq otağıdır. Burada belə bir qonaq otağı yerləşir. Kom sistemi çəkilib. Burada sanitar qovşağı yerləşir. Burada yerləşir üçüncü otağımız. Üç ailənin yaşanması üçün çox əlverişli bir variantdır. Burada da artıq əşyaları yığmaq üçün belə bir yer var. Qalxaq ikinci mərtəbədə mən sizə təqdim edeyim. Çox zövqlə təmir olunmuş bir evdən ibarətdir. Ən əsas odur ki, sənəd tam mülkiyyətdir və şəxsi tikilidir. Yəni, maxir evi deyil. İkinci mərtəbədə olan sanitar qovşağı yerləşir burada. Burada digər otağımız yerləşir. Ümumilikdə 7 otaqdır. Keçək digər otaqlarımızla sizə təqdim edeyim. Buradan da eyvanla çıxışı var. Geniş belə bir eyvanı var gördüyümüz kimi. Tam şəkildə yayda burada oturub istirahət edə bilərsiniz. Və belə bir geniş həyət bazaya malikdir. Qiymət 118 min manatdan ibarətdir. Bugünə bu qədər, sağ olun.